Ölkənin su ehtiyatları bir neçə milyard kubmetre artıb və 30 milyard kubmetre çatıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin su ehtiyatlarının idarə edilməsi şöbəsinin sektor müdürü Faiq Mütəllimov Real TV açıqlamasında bildirib ki, bu, həm bir sıra çay hövzələrinin işğaldan azad edilməsi ilə, həm də su ehtiyatlarının idarə edilməsi ilə bağlı yaradılmış komissiyanın fəaliyyəti ilə bağlıdır. Bizim, yəni cari ildə gözlənilən su ehtiyatlarımız ötən illərin müqayisədə nisbətən daha çoxdur. Bu, əlbəttə ki, su komissiyasının fəaliyyətinin də nəticəsidir. Burada itkilərin azalması ilk növbədə gözlənilir. Əlbəttə, qonşu ölkələrdən daxilən su ehtiyatları, xüsusilə də Kürçayının, Kürçay vasitəsilə daxilən su ehtiyatlarında da bir qədər artmalar var. Bildiyiniz kimi, əsas su istifadə edən sektor kənd təsərrüfatıdır. Bu, hardasa 80%-dən çox, su məhz bu tək bir sektorda istifadə olunur. Ümumilikdə desək, yəni ötən illərlə, məsələn, daha çox quraqlıq keçən illərlə müqayisədə cari ildəki su ehtiyatlarımızın nisbətən artması gözlənilir. Nəzərə olaraq, Azərbaycanın su ehtiyatları iki mənbədən formalaşır. Xaricdən gələn çaylar vasitəsilə və yerli mənbələr hesabına. 30 milyard kubmetr su ehtiyatının təxminən 10 milyard kubmetri ölkə daxilində formalaşır. 20 milyard kubmetr isə Kür və Araz çayları vasitəsilə ölkəyə xaricdən daxil edilir. Yəni, suyumuzun yalnız 35%-i öz ərazimizdə formalaşır. Artıq bir neçə ildir ki, tərtib edilən su icmalından belə görünür ki, ölkənin su təsərrüfatının vəziyyəti xaricdən daxil olan Kür çayında baş verənlərdən, xüsusilə də bu çayın üzərindəki Mingəçevir su anbarında yığılan sudan çox asılıdır. Mingəçevir su anbarında bu il toplanan suyun həcmi ötən illə müqayisədə 1 milyard kubmetr və daha çox çoxdur. Su ehtiyatı çoxdur. Bu da bizə imkan verir ki, əsas su arteriyamız olan Kür çayının su ehtiyatlarını tənzimləməsini həyata keçirir. Ötən ilin iyul ayında Mingəçevir su anbarında suyun miqdarı 8,8 milyard kubmetr olub ki, bu suyun yalnız 1,8 milyard kubmetrindən yararlanmaq mümkün olub. Çünki həmin suyun 7 milyard kubmetri ölü həcm sayılır. 15,7 milyard kubmetr tutumu olan ambarda suyun həcmi ən aşağı olub. Ambarda suyun həcmi 2019-cu ildə 9,7 milyard kubmetr, 2018-ci ildə 10,9 milyard kubmetr, 2017-ci ildə 11,6 milyard kubmetr, 2016-cı ildə isə 13,6 milyard kubmetr olub. Göründüyü kimi, bu il 9,8 milyard kubmetr göstərici ilə ambarın su ehtiyatının bərpasında geri dönüş müşahidə edilib və ehtiyat 1 milyard kubmetr artıb. Eyni zamanda bir neçə gün öncə Ağdamda çıxış edən baş nazirin müavini Şahin Mustafayı bildirib ki, Qarabağda işğaldan azad edilmiş ərazilərin hesabına Azərbaycan daha 2 milyard kubmetr yeni su ehtiyatı qazanıb. Dağlı Qarabağ, yəni ümumiyyətlə işğal olmuş ərazilərdən axan çayların ümumi su ehtiyatlarıdır. Yəni bura Araz çayı biz aid etmirik. Çünki onun Araz çayla vasitəsilə daxil olan su ehtiyatları onsuz da bildiyiniz kimi artıq fəaliyyətdə olan bizim bəzi hidroqovşaqlarla idarə olunurdu. Ona görə bu orada əsasən böyük çaylarımız Tərtər çaydır, o böyük çaylarımız Həkəri çaydır, Bərgüşət çaydır ki, yəni əsasən bu su ehtiyatları, bu çaylar əsasında həmin bu ilkin olaraq qeyd olunan bu qiymətləndirmə, bu rəqəm ortaya çıxıb. İşğaldan azad olunan ərazilərdə 13 iri çay, 9 su anbarı var. Bu çaylardan ən irisi Tərtər çaydır və onun ehtiyatları 600 milyon kubmetrdir. Bərgüşat çay, Bəsit çay, Oxçu çayda da ehtiyatlar yüksəkdir. Həmçinin Həkəri çayın da böyük ehtiyatları var. İşğaldan azad olunan ərazidə ən böyük göl Böyük Ala göldür və onun ehtiyatları 24 milyon kubmetrə qədərdir. Bundan əlavə regionda yeraltı suların qiymətləndirilməsi də aparılır. Belə ki, işğaldan öncə Ağdam rayonunda 98 kəhrizdən il ərzində 64 milyon kubmetr, Füzuli rayonunda 71 kəhrizdən 19 milyon kubmetr, Cəbrayıl rayonunda 111 kəhrizdən 35 milyon kubmetr, Qarabağın dağlıq hissəsində 52 kəhrizdən 4 milyon kubmetr kəhriz suyu əldə olunur. Hazırda həmin kəhrizlərin bərpası və təhlükəsiz şəkildə istifadəyə verilməsi üzərində iş gedir. Yəni, yaxın perspektivdə Azərbaycanda su ilə bağlı ciddi problem olmayacaq. Bununla belə, Faiq Mütəllimovun sözlərinə görə, su problemlərinin həlli çərçivəsində su itkilərinin azaldılması istiqamətində də işlər görülür. Kənd təsərrüfatında itkilərimiz çoxdur. Bununla bağlı bildiyiniz kimi su tədbirlər planı 2022-2022 illər üçün tədbirlər planı təsdiq olunub və orada 22 su kanalının bərpası
nəzərdə tutur ki, hansılarda ki, belə deyək, daha çox su itkiləri baş verir. Yəni bu tədbirlər nəticəsində yəqin ki, növbəti illərdə də su itkilərinin kənd təsərrüfatında su itkilərinin azaldılması baş verəcəkdir. Eyni zamanda digər bir məsələ də hazırda Kənd Təsərrüfatı Nazirliyi ilə birlikdə aparılan fəaliyyət odur ki, kənd təsərrüfatında müasir texnologiyalardan, qənaət edən texnologiyalardan istifadə etməklə suvarmanın həyata keçirilməsi. Yəni burada hər iki istiqamətdə işlər aparılır. Həm kanallarda itkilərin azaldılmasına bağlı bərpa işləri artıq başlayıb, bir neçə kanal üzrə artıq layihələndirmə, texniki iqtisadi qiymətləndirmə, əsaslandırmanın hazırlanması başlayıb. Eyni zamanda da təşviq edici, yəni müasir texnologiyalardan, damcılı suvarma, pivot üsulda suvarma texnologiyalardan istifadə ilə bağlı təşviq edici işlər aparılır. Ümumiyyətlə, işğaldan azad edilmiş ərazilərdə görülən işlər bütün Azərbaycan üçün su itkilərinin minimuma endirilməsi baxımından örnək ola biləcək. Sirr deyil ki, bu ərazilərdə ağıllı kənd, ağıllı şəhər prinsipləri əsasında qurulacaq yaşayış məntəqələrində tullantı sularının təkrar istifadəsi və su dövriyyəsinin qapalı formaya keçirilməsi nəzərdə tutulur. Yəni, tullantı suları təmizlənərək texniki məqsədlərlə suvarmada istifadə ediləcək. Yəni, bu məqsədlə dahi öncə istifadə edilən içməli suya qənaət ediləcək. Bu təcrübənin tətbiqi ölkə miqyasında daha bir neçə milyard kubmetr suya qənaət imkanı yarada bilər.